Milli Məclis buraxılmadan öncə son iclasında ən azı 4 qanuna dəyişiklik təklifini müzakirə edib qəbul etdi. Bu dəyişikliklərin qəbul olunması ilə hərbi texnika, silah satışı və ixracı, mülki dövriyyədə olması qadağan olunan məhsullar siyahısından çıxarıldı. Müdafiə təyinatlı məmulatlar vergi və gömrük rüsumundan azad edildi. Bu sahədəki fəaliyyətə görə lisenziya üçün dövlət rüsumu müəyyənləşdi. Bu təkliflər niyə qəbul edilib? Silah satışına icazə, vergi və gömrük rüsumundan azad edilmə kimi güzəştlər niyə tətbiq olunacaq? Bu deməkdir ki, mülki vətəndaşlar silah ala bilər yoxsa yox? Edirik. İndiyə qədər Azərbaycan ordusunun silah sursat, hərbi texnika, geyim və s. təmin olunması ilə Müdafiə Sənayesi Nazirliyi məşğul olub. İndi isə müvafiq qanunlara edilən dəyişikliklər imkan verir ki, bu işlə ayrı-ayrı biznesmenlər məşğul olsun. Yəni, hər hansı bir Azərbaycan vətəndaşı şirkət qurub müvafiq lisenziyaları almaqla xarici ölkələrdən silah sursat, hərbi texnika alıb onu Azərbaycan ordusuna sata bilər. Amma bu yeni biznes sahəsinin qaranlıq tərəfləri də var. Həmin qaranlıq tərəfləri Mikroskop Mediaya Xəzər Hərbi Tədqiqatlar İnstitutunun rəhbəri Cəsur Məmmədov izah edib. Böyük miqdarda vəsaitdən söhbət gedir. Yəni 7 milyarddan çox 7 milyard manatdan çox Azərbaycanın müdafiə xərcləri var, hərbi büdcəsi var. Və bu bunun bir hissəsi silahlanmaya xərclənirdi. İndi bundan sonra bu pullar gedəcək özəl qurumlara, ola bilər ki, özəl şirkətlərə və bu şirkətlər kimin olacaq, necə olacaq, nətər olacaq, bu məsələlər qaranlıqdır və onların bu proses yəqin ki, bəxti saxlanılacaq. İctimaiyyət müdaxilə edə bilməyəcək proseslər, yəni. Hökumətin bu sahədə biznes qurulmasında maraqlı olmağının bir səbəbi də odur ki, qərb dövlətlərindəki özəl hərbi şirkətlər birbaşa Azərbaycan hakimiyyəti ilə sövdələşmə, biznes qurmaq istəmir. Cəsur Məmmədov deyir ki, bunun əsas iki səbəbi var. Birincisi, NATO-nun müharibə davam edən ölkələrə silah satışı ilə bağlı rəsmi və qeyri-rəsmi qadağası var. İkinci səbəb də Azərbaycandakı siyasi rejimə münasibətin bir mənalı olmaması ilə bağlıdır. Ona görə də biznesi Azərbaycandakı özəl şirkətlərlə qurmaq hər iki tərəfə maraqlarına uyğun gəlir. Çubuq desək, rejimin əlində pul var və istəyir ki, hansısa bir formada müasir silahlar alsın və s. alsın. Amma dövlət olaraq, hakimiyyət olaraq bunu edə bilmir. Hakimiyyət bunu daha çox özəl şirkətlərə yönəldir ki, bu prosesdə onlar rol oynasınlar. Nəinki hakimiyyət burada əsas figur olsun. Və aydındır ki, prosesin belə olması Azərbaycanın müdafiə sənayesi kompleksində İtaliyanın, Çexiyanın və s. Ölkələrin müdafiə qurumlarının iştirakı mümkündür Azərbaycan müdafiə sənayesi kompleksində. Hazırda Azərbaycanda fəaliyyət göstərən şirkətlərlə bağlı bəzi əsas məlumatlar, məsələn, onların təsisçiləri və payçıları barədə informasiya kommersiya sirri hesab olunur və ictimaiyyətə açıqlanmır. Eləcə də bu yeni biznes sahəsindəki şirkətlərin də kimin tərəfindən necə qurulacağı və onların nəzarəti necə olacağı müəmmalıdır. Bu da prosesin qaranlıq tərəfinin digər hissəsidir, çünki korrupsiya ehtimalı var. İndiyə qədər kağız üzərində olsa da, parlamentin belə nəzarət imkanı olub, amma dəyişikliklər prosesin özəl sektora keçməyi Milli Məclisi də bu nəzarətdən məhrum edir. Ümumilikdə işte, Azərbaycan reallığından çıxış etsək, biz görərik ki, bu prosesi özəl strukturlara tapşırmaq, yəni onlara vasitəyə keçirmək artıq nəzarətdən çıxartmaq məqsədi güdür. Yəni bu belə anlaşılmalıdır. Bu sahədə yəni qabaqcıl təcrübəsi olan Amerika Birləşmiş Ştatlarıdır ki, onlarda xeyli sadı özəl müəssisələr var, özəl müdafiə sənayesi kompleksləri var. Onların bütün fəaliyyəti dövlət tərəfindən nəzarətdədir. Çünki, misal üçün, sanksiya tətbiq olmuş ölkələrə onlar silah və sursat sata bilməzlər. Misal üçün, İrana silah və hərbi texnika satmaları mümkün deyil. Özəl şirkətlərin aldığı və istehsal etdiyi silah sursatın keyfiyyətinin necə yoxlanacağı və buna kimin necə nəzarət edəcəyi isə bəlli deyil.